Prezident İlham Əliyev Gürcüstanın baş naziri İrakli Qaribaşvilinin dəvəti ilə oktyabrın 8-də Gürcüstana işgüzar səfərə gəlib. Azərbaycanın və Gürcüstanın dövlət bayraqlarının dalğalandığı Tbilisi şəhərinin Şotarustaveli Beynəlxalq Havalimanında Prezident İlham Əliyevin şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Azərbaycan prezidentini Gürcüstanın baş nazirinin müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Levan Davitaşvili və digər rəsmi şəxslər qarşıladılar.